Azərbaycan Müdafiə Nazirliyi cəbhə bölgəsindəki vəziyyətlə bağlı bəyanat yayıb. Bəyanatda bildirilir ki, Ermənistan hərbi-siyasi rəhbərliyi qoşunların qarşı durma xəttində vəziyyətin gərginləşdirilməsinə yönəlmiş növbəti təxribat xarakterli addım atır. Belə ki, işğal olunmuş ərazilərimizdə hərbi aviasiyanın cəlb olunması ilə təlim uçuşlarının keçirilməsi barədə düşmən tərəfinin yaydığı məlumat bunun əyani sübutudur. Müdafiə Nazirliyi bəyan edir ki, ön xəttə yerləşən bölmələrimizin mövqelərinə yaxınlaşmağa cəhd göstərən düşmənin istənilən uçuş vasitəsi tərəfimizdən dərhal neytrallaşdırılacaq. Baş verə biləcək itkilərə görə məsuliyyət tamamilə Ermənistanın hərbi-siyasi rəhbərliyinin üzərinə düşəcək. Yeni qurum yaradıldı, başnazirdən qərar. Kiçik və Orta Biznesin İnkişafı Agentliyi yanında daimi fəaliyyət göstərən koordinasiya qrupu yaradılıb. Bu barədə qərarı başnazir Novruz Məmmədov imzalayıb. Qərara əsasən, Kiçik və Orta Biznesin İnkişafı Agentliyi yanında daimi fəaliyyət göstərən koordinasiya qrupu yaradılır və tərkibi təsdiq edilir. Koordinasiya qrupunda təmsil olunmuş dövlət qurumunun nümayəndəsi ilə əmək münasibətlərinə xitam verildikdə, yaxud həmin nümayəndənin başqa səbəblərdən koordinasiya qrupunun işində iştirakı mümkün olmadıqda, həmin dövlət qurumu bu qərarın ikinci hissəsi ilə təsdiq edilmiş tərkibdə göstərilən nümayəndəsini əvəz etməli və Nazirlər Kabinetini bu barədə məlumatlandırmalıdır. Kiçik və orta biznes evlərinin əhatə etdiyi ərazilər üzrə rayon, şəhər, icra hakimiyyətləri Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin müraciəti əsasında koordinasiya qrupuna nümayəndələrinin ayrılmasını təmin etməlidirlər.